Okay. Mədinə nə tezir? It is. Ət nə idi? Deyə bilərsən, de. It is. Ət nə idi uşaqlar? Meat. Bəli. Having. Məhəmməd, what is it? Butter. Butter. Mədinə, what is it? It is milk. Milk. Okay, süpersən. Sümeyye, what is it? It is juice. Juice, okay. Nur, what is it? It is tea. Tea, süpersən. Yaxşı. Mənim soruşmam. Səndən indi xalça üstündə soruşacağım. I like and Habib, come here. Mən? Yeah. Gəl, kızım, gəl. Kulüye var, gəl. Yox, ora keçək, kızım. Ağırsın. Ayla, what is it? Butter. Butter, okay. Habib, what is it? Cheese. Cheese, super. Ayla, what is it? Bread. Bread, okay. Habib, what is it? An egg. An egg, okay. Take your seat, eləşəbilərsiniz. Ömer and Sümeyye, come here. Ömer, what is it? Meat. Meat. What is it? Tea. Tea. Okay. Sümeyye, what is it? Bread. Bread. What is it? Butter. Butter. Okay. Süpersiz. Şuna necə deyə bilərik ki, mən peynir xoşlayıram? I like cheese. Süpersiz. Bəs necə deyə bilərik, mən çörək yeyirəm? Görüm hələ şip nə idi? Tapmaqda kömək eləyər. Şip nə idi? Qoyun. Qoyun. Tapaq qoyunu. Yox, qoyun o deyil, ağılım. Qoyun budur. Asıl. Ömer, show me horse. Horse. Okay. Ömer, is horse domestic animals or wild animals? Okay, domestic. It is true. Take your seat. Əyləşəbilərsiniz. Mədinə, Sümeyye, and Habib. Come. Bəs tezcəld olun uşaqlar. Habib, show me dog. Okay. Sümeyye, show me fox. Sümeyye, is fox domestic animal or wild animal? Wild. Süpersən. Mədinə, show me lion. Lion. Yes. Is lion domestic animal or wild animal? Wild. Aferin. Biraz ucadan değişti. Wild animal. Okay. Take your seat. Eyleşə bilər. Okay. Yaxşı. Anne, hərəmizdən bir soruşursun. Başüstə. What is it?
Göstere. What is it? Strawberry. What color is strawberry? Red. Yes. What is it? Watermelon. Okay, göstere. Watermelon. What is it? Göstere. Red. Göstere kalemizle. Tomato. Okay, it is true. What is it? No. Cabbage. Cabbage. Göstere. Green. Cabbage. Okay. Smile, what is it? Carrot. Okay. Göstere. What is it? It is orange. Okay. Orange. Yes. What is it? Ball. Okay. What is it? Ball. Şahlar, biraz yavaş deyin ama hamısıyım da yani. What is it? Ball. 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 Okay. Şahlar, ne dedin yani? Sarı şar. Yellow. Okay. Ne dedin yani şahlar? Kahveyi oyuncak ayı. Süpersiz, yaxşı. Necə deyərik bəs? 6 top. 6 top. Okey, yaxşı. Süpersiz uşaqlar. Yaxşı, gəlin indi hərəkətləri sizdən soruşum. Uşaqlar, üzmək nə idi? Swimming. Necə deyərik? Mən üzməyi sevir, xoşlayıram. I swim. Aferin. Gəzmək. Walk. Tullanmaq. Jump. Yaxşı. Necə deyərik? Dovşan tullanır. Jump. Yaxşı. Yaxşı. Mehtizadə ayılar, gəzmək nə idi qızım? Gəzmək. Bəli. Gəzmək. Siz demək, walk. Yaxşı. Yaxşı. Necə deyərsən? Məsələn, pişik gəzir. Walk, cat. Tərs ne deyək? Pişik gəzir. Cat. Walk. Aferin. Məhəmməd, üzmək nəydi? Swim. Swim, yaxşı. Necə deyərsən, mən üzməyi xoşlayıram. I like swim. Aferin. Quliyeva Ayla, tullanmaq nəydi Ayla? Jump. Jump. Yaxşı, necə deyərsən, meymun tullanır. Meymun tullanır. Monkey jump. Okey. Həbib. Həbib yoxu. Ömər. Ömər, necə deyərsən? Qaçmaq. Qaçmaq. Run. Run. Aferin. Dovşan qaçır. Necə deyərik? Rabbit. Run. Okey. Yaxşı. Mədinə. Mədinə, necə deyərsən? Mən çay içirəm. Three. I drink tea.
Yaxşı, Sümeyə necə deyərim? Mən su içirəm. Water, süpersən. Nur, necə deyə bilərik? Mən çörək yeyirəm. I eat bread. Bread, süpersən. Həbib, necə deyərik? Həbib, mən pomidoru xoşlayıram. I like tomato. Okay, super. One little finger. Chop. Put it in your mouth and leave it in there. Put it on the cheese. Sözlərdən seç. Aha, oxuyaq sözü. Təyyarə. Hansı ola cavab verir təyyarə? Nə? Təyyarə. Afərin. Gəlsin Məhəmməd. Məhəmməd gəl.
Söz etme hemen. Oku ya. Tar, lala, tarla. Ha susana cevap verin tarla. Hara, tarla. Yer adıdır. Çok sağ ol Aylin. Eydeş Mehmet, gelsin Sümeyye. Geçin Eydeş uşaqlar siz yerinize. Ata hansına cevap verdi? Kim? Ata. Gelsin Medine. Hansı sonra cevap verir? Ne? Ne? Dele. Aferin. Eydeş, gelsin Habib. Sonra bunu hazırlaşacağım. Habib gel oğlum. Habib gel. Söz seç. Oxuyaq sözümüzü. Alma hansı sonra cevap verir? Ne? Aferin sənə. Gelsin Nur. Nur gelsin. Nur buyur. Oxuya. Yumurta. Hansı sonra cevap verdi? Ne. Ne. Ey deşe. Aferin size uşaqlar. De. Hansı söz yarandı? De. Aferin. Ey deş. Gelsin. Yeterli dağılır. Medine gelsin. Bu heyecanın üzerine koyalım Medine. Hansı heyecanı? Al. Aha. Hansı söz yarandı Medine? Alma. Alma, aferin. Eyle, Şerif gel. Bak, birinci heyecanınız nerede? Ay. Ay diye düz oku. İ. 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 Böyle ekrabi düzel. İ. Ne var ya? Ne hanı atar nenin üstüne koy. Ne? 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 Ne yarandı? İğne. İğne. Eyle, Şnur gelsin. Buyur Nur. Ba hecasını üzerine koy. Diğer hecanı tap. Banan. Banan. Aferin. Eyleş gelsin. Mehdizade Ayla. Buyur. Bu hecanın üzerine koy Ayla. Hansı hecadır? Po. Po. Lisan. Lisin üzerine tap. Po. Lis. Aferin. Eyleş. Mehmet gelsin. Biz oturalım. Gel Mehmet. Bu heyecanın üzerine koy. Küçüğe grebi. Ne yazdık bura? Şu. Şu. Diğer grebi çevir. Şu. Şa. Şu. Şa. Aferin. Eyleş. Gelsin. Kuleyeva ile. Buyur Ayla. Bunun üzerine koy. Ne yazılır bura? Li. Mon. Mon hanı? Li. Mon. Aferin. Eyleş. Ömer gelsin. Buyur Ömer. Ne yazılır bura? Der. Aha. Ne oldu? Derzi. Ateş edet derzi sayak. Bir, üç, beş, yedi, dokuz. Tüm adetleri sayak. İki, dört, altı, sekiz, on. En büyük bir rəqəmli ədəd. Dokuz. En büyük bir rəqəmli cüt ədəd. Səkkiz. En küçük bir rəqəmli ədəd. Bir. En küçük bir rəqəmli cüt ədəd. İki. Beşin sağındakı ədəd. Tek ədəd. Beşin sağındakı ədəd. Dörtdən əvvəl gələn cüt ədəd. İki. İki. Altıdan sonra gələn cüt ədəd. 8 hansı ədədin 2 qatıdır? 4. 5-in 2 qatı? 10. 5-in 2 qatından 5-in 2 qatı ilə 3-ün fərqi 7. 3-ün 2 qatı ilə 2-nin cəmi 5. 3-ün 2 qatı ilə 2-nin cəmi 8. Yaxşı. 15 tək ədəddir, cüt ədəddir. Hə. 15-in sağ qonşusu 16. 16. 17-nin sol qonşusu 18. 16. 13 ilə 15-in arasındakı ədəd 14. Supersən. 14. Yaxşı. Uşaqlar deyin mənə, 4-ün solundakı cüt ədəd 4-ün solundakı cüt ədəd neçədir? 2. 5-dən sonra tək ədəd neçədir? 7. Aferin. Uşaqlar deyin ki, Sümeyye 7-5-dən nə qədər çoxdur? 2. 4-5-dən nə qədər azdır?
beşten. Dört beşten ne kadar az uşaklar? Bir. Sekiz altıdan ne kadar çoktur? İki. Yaxşı. Böyle bir sual verirəm. Kulağı asın mənə uşaqlar. Həyətdə dörd oğlan, bunlar iki nəfər çox qız var. Həyətdə altı. Altı. Yaxşı. Ömərin sekiz şarı var. Nurun şarı bundan iki ədəd az qılır. Altı. Şırmırıq cavab verir. Altı. Aferin. Yaxşı. Boş qabda dörd ədəd alma. Bunlar iki ədəd çox. Banan var. Altı. Altı. Yaxşı, qabın içərisində 7 şəkər bırak, 4 paxlava var. Şəkərdən paxlava da çox çoxdur. 3, aferin. Süməyyə, Hədibin 10 yaşı var. Nur Hədibdən 5 yaş kiçikdir. Nur neçə yaşı var? 5. Yaxşı, belə bir sual verirəm, görüm kim cavab verəcək. Məsələn, Məhəmmədin 8 yaşı var. Məhəmməd Ayladan 4 yaş böyükdürsə, Ayla'nın neçə yaşı var? 4. Bəlsiz. Yaxşı. Necə uşaqlar, keçirik artan sıra və azalan sıraya, sonra riyazi imla və saatı. Birinci saatı soruşum, saatı soruşum kifayət şəkildə. Kiçik əqrəb 3-ün üstündə, böyük əqrəb 12-nin üstündə olanda saat 3 tamamdır. Saat 3 tamamdırsa 2 saat sonra necə saat? 5 tamam. Kiçik əqrəb 4-ün üstündə, böyük əqrəb 6-nın üzərində olanda saat 4 yarısı. 2 saat əvvəl necə əqrəb? 2-nin yarısı. Süpersiz uşaqlar. Yaxşı, uzunluğu nə ilə ölçürük uşaqlar? Tərəzi deyil uşaqlar. Xətti keç ölçüləyi attım. Yaxşı, Ayla ilə Ömər dondurma almağa gedirlər. Ayla 10 addıma gedir, Ömər 8 addıma gedir. Kimin addımı böyükdür? Ayla. Ömərin addımı daha böyükdür. Otağın uzunluğuna Ayla və Məhəmməd, Mehtizadə Ayla ilə Məhəmməd ölçmək istəyir. Məhəmmədin addımıyla 5 addımdır. Aylanın addımıyla 8 addımdır. Kimin addımı böyükdür? Məhəmməd yoxsa Ayla? Məhəmməd. Xeyr, Aylanın addımı daha böyükdür. İndi isə uşaqlar, uzunluğu 10 metr olan parçanı 2 metr ham əlində tutsun. Uzunluğu 10 metr olan parçanı 2 metr kəsəndə. 8. 8. Uzunluğu 7 metr olan parçanı 2 dəfə 1 metr kəsəndə. Aferin. Düzdür. Süpersiz uşaqlar. Yaxşı. İndi isə keçirik. Artan sıra, azalan sıraya və riyazi imlaya keçəcək. Azalan sıraya düzdür. Aferin. Süpersən. Əyvər. Gəlsin. Buraya bayla. Artan sırayla düzəy aylat. Kiçikdən böyüyə bər. Artan sırayla. Biraz səni gəlməyə aşaq. Aferin. Süpersiz uşaqlar. Yetərlidir. Saat üzərində də digər uşaqlarımız işləyir. Saat neçədir? 3 tamam. 5-in yarısı. Süpersən. Əyləşək. Nur gəlsin. Sən altar sıranın üstəndir. Yaxşı. Kiçik əqrəbi qoy 2-nin üstünə. Böyük əqrəbi qoy 12-nin üstünə. Saat neçədir? 2 tamam. 9-un yarısını göstər. 9-un yarısı. Gəlsin Mədinə. Mədinə. Sən gəlsin. Gəlsin Hədinə. Kiçik əqrəbi qoy 10-un üstünə, böyük əqrəbi qoy 12-nin üstünə. Neçədir saat? 10 tamam. 9-un yarısını göstərək. 9-un yarısı.
aldın Mehmet gel. İcazə ver hələ Mehmet gitsin. İki tamam. İki tamam. İki tamam. Çevrəbi qoyaq. Çevrəbi qoy içinin üstünə. İki. Tamam. Tamam olması üçün böyük əqrəb neçədə olmalıdır? Xeyr, 13-ünün üzərində olmalıdır böyük əqrəb. Tamam olması üçün 13-ünün üzərində olur. Üçün yarısı. Aha, üçün yarısı. Aferin. İnci toplanan 5-dir. Toplanan deyirəmsə işarəmi qoyursunuz. Aferin. İkinci toplanan 3-dür. Cəm nəyə bərabərdir? Hamı yazsın. Yürək, hamı işlədi. Bəli. Aşağıdan yazırsınız indi uşaqlar. Birinci toplanan 5-in sağ qonşusudur. 5-in sağ qonşusu. Birinci toplanan 5 işarəmizi qoyaq. İkinci toplanan 2-nin 2 qatıdır. Bəli, toplanan deyirəm ki, işarəmi qoyun. İkinci toplanan 2-nin 2 qatıdır. Cəm nəyə bərabərdir? Cəm nəyə bərabərdir? Supersiz uşaqlar, nə üçün maya etdirəm? Qoy, qardır, gözünü hələ yazmıyor. Canlı təbiətlə, cansız təbiətin fərqi nədir uşaqlar? Canlı var, yemək, yedik, hərəkət edir. Canlılara nələr aiddir? İnsanlar, bitkilər. Yaxşı. Şagird canlıdır, cansız? Canlı. Canlı. Top. Canlıdır, cansız. Cansız. Yaxşı. Uşaqlar, cansızlar neçə yerə bölünür? İki yerə. Hansılardır? Təbii. Süni. Təbiilər hansılardır uşaqlar? Təbiilər. Duz. Yaxşı, duz, dağ, sonra Bəbiyyələr, yaxşı. Və sünlər hansılardır uşaqlar? Kəbiyyələr, aslıq, aferin, su tersiz. Yaxşı, təbiyyət hadisələri hansılardır? Yağmur, dəşələr, təbiət hadisələrini say. Yağış, volkan, zəlzələ, basqın. Sonra külək, qar, təbiət hadisələridir. Yaxşı. Şuna ev quşlarını sayaq. Ev quşları hansılardır? Aferin, supersiz. İndi digər mövzularımızın uşaqlar hansı üzərində?
Süpersin hayvan. Bir de işte kızım. Memeleri var. Süpersin kızım. Güzel, güzel. Aferin sana. Bir de işte Nur'un. Evet, Nur'umuzu görecek. Gözlüğe biraz. Süpersin. Süpersin.